Allah'ın aslanı. Ebu Rafi, belki sen de yemeğe geliyorlar. Sözün düzü elə mən özüm də acımışam. Düz 2 gündür hiç ne yememişim. Gözləyək, bəlkə Yəsribdən yeməyə bizim üçün bir şey gətirdilər. Gözleyek. Ey Ebu Rafi, qeyd Resulullah'a de bu əbəs müasirədən əl çəksin. Abdullah, sən heç bilirsən nə danışırsan? Mən düz deyirəm, mən həqiqəti deyirəm. Bizi ya Xeybər Yahudilər öldürəcək, ya da aclıq. Bu nədir belə? Nə iniyirsiniz? Əbu Salih! Allah Teala Bəni İsrailə yeməyi göydən indirmişdisə, bizə yerdən getirdi. Mühəmməd hardadır? Onu harda görə bilərəm? O kişi kimdir? Hara aparırsınız onu? O Xeybərdəkilərin çobanıdır. Yanında da 50 koyun var. Allah'a şükür olsun ki Müslümanları darda koymadı. Xeyber Yahudilerin özleri bize yemek gönderirler. Resulullah nə qədər ki onun və qoyunlarının haqqında bir qərar verməyib, dərhal onu buraxın. Sənin haqqında qərarımı dedim. Sənlə özümü çox arxain hiss edirəm. Yahudi peyğəmbərlərinə imanım var. Bütün insanların onlara imanı var. Amma bu iman Allah Taala'nın bizə verdiyi xəbərlərə əsasəndir. Yahudilərin arasında yayılanlara görə yox. Mən bütün ömrümü Yahudilərin içində keçirmişəm. Görəsən Allah Taala məni bağışlayar? O çox mərhəmətlidir. Məni bağışlayar? Öz qəlbinə bax. Gör orada nə görürsən. Rahatlıq. Bax bu elə Allahın lütfüdür. Xahiş edirəm, qoy sənin yanında qalım ya Muhammed. Allahu Ekber! Allahu Ekber!
Bu kişi Müslümanlığı kabul elədi. O Müslüman oldu. Ya Rəsulullah, indi bu qoyunların hamısının ixtiyarı sənin əlindədir. Ey mənim ağam, hamısını sənə bağışlayıram. Qoyunların hamısını qaytar. Ya Resulallah, axı biz acıq. Yeməyə heç nəyimiz yoxdur. Sən düz deyirsən, amma qoyunların hamısı Yahudilərindir. Onları çağırın, gəlib qalanın qapısını açıb qoyunları götürsün. Ya Resulallah. Bunlar bizim bu ağır vəziyyətdə ələ keçirdiyimiz qənimətlərdir. Yalnız döyüş zamanı ələ keçirilən şey qənimət sayılır. Sənin necə də böyük qəlbin var. Məni mübarək huzurunda dilə gətirib danışdıran da budur. Sənin aqibətin çox yaxşı oldu. Mən artıq müsəlmanam. İndi hamınız bu əməli salih kişinin xoş aqibətinin şahidi olun. Bu mənə çətin olsa da sənin üçün xoşdur. Onu özünüzdən biri bilin və ehtiramını qoruyun. Siz bu saatdan sonra onu bir daha görməyəcəksiniz. Şükür Allaha, mən artıq müsəlmanam. Qalanın qapısını açın və qoyunlarınızı götürün. Ay içərdəkilər, qorxmayın. Sizlə işimiz yoxdur. Gəl içəri Əbül Əsvəd. Səndən deyiləm. Gəl keç ay axmaq qoca. Dedim gəl keç. Ay axmaq qoca, mən səndən deyiləm. Əbül Əsvəd bir daha Yahudi olmaz. Mən artıq müsəlmanam. Müsəlman! Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! İndi səni də cəhənnəmə göndərərəm. Kes sesini.
Götürün. Aç değildeyiz. Yiyin. Hiç olmasa açlığınızı bir kadar azaldar. Bilin ki bizim harisimiz, merhebimiz var. Əgər səslərimiz bərabər gəlsə, yəni üçümüz bir tərəfdə, üçümüz də digər tərəfdə olsaq, aralarında Əbdürrəhman İbni Hoffun olduğu səslər qəbul ediləcək. Hamınız razısınız? Biz burada 6 nəfərik. Buradakıların hamısı Peyğəmbəri təmsil eləyir. Bilmək istərdim görüm, sözə əvvəl kim başlayır? Əli? Zübeyir? Təlhə? Danışmaq mənim üçün çətin olsa da, Allahın adı ilə birinci mən başlayıram. Mən bura yalnız ona görə gəlmişəm ki, Peyğəmbərlik və imamət bir ailədə olmaz deyə, öz sözlərini Peyğəmbər kəlamından üstün tutanların fikrini təkzib edim. Mən bu şuranın nəticə və qərarını qəbul edəcəyəm. Siz də qəbul edəcəksiniz. Sizi and verirəm Allaha. Deyin görüm, aranızda məndən başqa Allahın və Rəsul Allahın şiri, şəhidlərin ağası, Həmzə kimi şücaətli əmisi olan varmı? Sizi and verirəm Allaha. Deyin görüm aranızda məndən qabaq İslamı qəbul etmiş və bir anda olsun, ömründə Allahdan qeyrisinə şərik qoşmamış biri var? Mən Zübeyir olaraq deyirəm ki, vallah yox. Mən də təlhə olaraq deyirəm ki, yox. Bu şərəf yalnız sənə məxsusdur, ya Əli. Buna şübhə yoxdur. Sən İslamı ən birinci qəbul eləmirsən. Bu doğrudur. Dayanın, sakit olun. Qadınlarımızdan işiniz olmasın. Əbu Rafi, dəvələri gözlə. Sakit olaq. Sən bizə nə deyirsən ey Əli? Sən məni yaxşı tanıyırsan. Sənin də yaxşı adam olduğunu bilirəm ey Ubbanın oğlu. Biz artıq öz qərarımızı vermişik. Nə istəyirsənsə de, heç bir qanqaraçılıq da yaratma. Bu Haşimi qadınlara hara aparırsan belə? Məkkəni tərk elədiyinə heyfsilənmirsən.
Məkkəlilər sizin və Mühəmməd ailəsinin məqamını çox yaxşı tanıyırlar. Ey Əli. Odur ki, onları elə indi geri qaytar. Heç bir mübarizə eləmədən. Gözlə qoy dəvələr qaçmasın. Bir daha deyirəm, ey Ubbanın oğlu. Biz Yəsribə gedirik və heç bir vəclə yolumuzdan dönmərik. Sən məni döyüşçülərindən də yaxşı tanıyırsan. Nə dediyini anlayırsan? Bəli. Deyirsən ki, Yəsribə tərəf gedirsiniz? Bəli. Və deyirsən ki, bu yoldan heç bir vəclə dönməzsiniz. Elədir. Mənə elə gəlir bu Fatimə binti Əbdülmütəllibdir. Bu isə Fatimə binti Əsəddir, anan. O da Fatimə binti Mühəmməddir. Mən və Məkkənin ən mahir cəngavərləri olan bu atlılar sizi geri qaytarmayınca buradan gedən deyilik. Ya özünüz öz ayağınızla geri dönəcəksiniz, ya da bizimlə başsız qayıdacaqsınız. Ey Məkkə cəngavərləri, siz onları geri qaytarın. Buna isə özüm tək başına cavab verirəm. Əgər hər hansı biriniz kiçicik bir axmaqlığa yol verirsə, sizlərdən heç birinizi sağ buraxmaram. Mən qan tökmək fikrində deyiləm. Get Məkkəlilərə de ki, Əli Mühəmmədlədir, hətta döyüş olsa belə. Get! Sizi and verirəm Allaha. Aranızda məndən savayı biri varmı ki, onun haqqında Öhüd döyüşündə göydən, Zülfüqardan başqa qılınc, Əlidən başqa igid yoxdur deyilmiş olsun. Mühəmmədin sahabələri yığışıb üstümüzə gəlməyə hazırlaşırlar. Mən bura yalnız Mühəmmədin öldürülməsinə görə gəlmişəm. Hazırladığımız bu qoşun da onu sağ qoymayacaq. Hübəlin rəhbərliyi ilə. Hübəlin rəhbərliyi ilə. Gəldilər, gəldilər. Məkkə qoşunu böyük dəstəklə gəlir. Gedəyin hazırlaşağı. Bu nə hiylədir Əmir? Bütün Yəsribin dövrəsində xəndək qazırlar. İndi neyniyək? Narahat olma ey Əbu Süfyan. Bu xəndəyi Mühəmmədin sahabələri ilə dolduracağım və qələbə bizim olacaq.
kişi istəyirəm qabağıma çıxsın. Öz yerlerinizde kalın. Dağılışmayın. Yerinizden terpenmeyin. Aranızda bir kişi yoktu ey Muhammed. Benim əqidəm sizin imanınızdan daha güçlüdür. Ey Muhammed, deyirlər sən Mədinə qadınları ilə bizim görüşümüze gelmişsən. Görəsən aranızda bir kişi var ya yok? İçərinizdə cənnətə getmək istəyən yoktu. Mənə də elə gəlir ki, onların arasında bizcə kişi də yoxdur. Onların əqidələri yalan imiş Ebu Süfyan. Aranızda bu kafirin səsini susturacaq bir şəxs varmı? Aranızda bu kafirin sesini susturacak bir şahs var mı? Aranızda bu kafirin səsini susturacaq bir şəxs varmı? Bu Resulullah'ın kelamıdır. Ali. Ya Rabbel Alemin, Bedir'de Übeydəni, Öhd'de de Həmzəni bizden aldın. Bu peygamberin kardeşi ve emsi oğlu Ali'dir. İlahi, sen özün ona kömək ol. Onu həmişə düşmənlərinə qalib elə. Allahu Ekber. Ora bak. İndi qıracaq onları. Aralarında bir nefer kişi de yoktu. Hey Emre, diyesen aralarında bir kişi tapalım. Sizi and verirəm Allaha. Deyin görüm aranızda məndən başqa biri varmı ki, Resulullah onun barəsində Xəndək döyüşündə Əmr ibn Əbdəvud fəryad edib döyüşçü tələb eləyəndə, cəmaatın gözü qorxudan bərələn zaman və o döyüşə tam hazır olarkən, bütün İslam, bütün küfrə qarşı durmuşdur deyə buyurmuş olsun. Peyğəmbər buyurmadı ki, Xəndək günü əlinin vurduğu zərbə bütün məxluqatın ibadətindən üstündür. And olsun Allah'a ki, bunlar hamısı sənə aiddir ey Əli. And olsun ki, dediklərin doğrudur. Yaxşı baxın, indi bütün İslam küfrlə vuruşmağa qalxır. Ali? Ali ibn Ebu Talib?
İlahi, indi huzurunda sənin adını daşıyan və risalətini davam etdirən, onu yaymağa çalışan bu gənc qəhrəmandan başqa heç kəs yoxdur. Səni sevən bu müsəlmanlar mübarizəyə qalxıblar ki, qoy hamı müsəlman olub səni sevsin. Bu vəziyyətdə əlini sənə tapşırıram. Öz lütfünlə onu sabit qədəm elə, iradəsinə dözüm, qollarına qüvvət ver. Biz kiminsə qanını tökmərik. Qılıncını götür, çıx get qəbilənə. Hətta əgər Əbu Süfyan da sənə qoşulub qayıtsa, onda bu qoşun da mübarizəyə qalxmaz. Sən heç məni tanıyırsan? Bəli, çox yaxşı tanıyıram. Yəqin bilirəm ki, sən xəndəkdə bir qılınc belə vura bilməyəcəksən. Elə isə, ey əmir, indi seç istədiyini. Qoy hamı sənin şücaət qanunlarını bildiyini görsün. Ey Əbu Süfyan, bu cavan oğlan məni 3 təklif qarşısında qoydu. Ya müsəlman olum, ya səni tək qoyum, ya da onunla vuruşum. Eləsə yerində dayan, dad qılıncımın gücünü. Onda görərsən ki, yırtıcı şir də məndən qorxub qaçar. Çox yaxşı danışdın. Amma əvvəl atından yerə düş. Allahu Akbar! Allahu Akbar! Sənin ayağını kəsdim ki, qışları kəsilmiş atın çəkdiyi ağrını hiss eləyəsən. Qurtar işini cavan. Məni bu hesabdan qurtar. Bu vaxtacan heç kim məni bu cür yerdə qalmış görməyib. Kes başımı. Hara gedirsən? Qurtar məni bu əzabdan, ya Əli! Mən sənin qılıncının gücünə yaxşı bələdəm. Bilirdim ki, ərəblər arasında Əlidən başqa məni öldürən olmayacaq. Üzünə tüpürdüm ki, işimi tez qurtarıb məni öldürəsən. Məni bu əzabdan, cəmaatın istehzalı baxışlarından qurtar, rahat elə. Biz Əhl-i Beyt Allahın rizasından başqası üçün heç nə eləmirik. Üzümə tüpürməyin qəzəbləndirdi məni. Qəzəbləndiyimə görə səni tez öldürsəydim, onda mən öz razılığımı Allahın razılığından üstün tutmuş olardım.
Biraz var gəl eləyib, qəzəbimi sakitləşdirdim, tövbə elədim. İndi səni Allahın adı ilə, onun əmrinə görə öldürürəm. Hala kaçışsınız ay korkaklar! Kalın, döyüşün! Əlinin xəndəkdə vurduğu zərbə bütün məxluqatın ibadətindən üstündür. Ali! Ali! Yaxşı qulaq as mənə ey Abu Talibin oğlu. Sənə olan qəzəbim sonsuzdur. Kılıncımın zərbəsini dadımağa hazırla özünü. Bu elədiyindən sonra ömrüm boyu sənə düşmənəm. Eşittin dediklərimi? Bundan sonra sənə düşmənəm. Əbu Sufyan nəyə görə əlindən bu qədər yanıqlıdır? O bu sözləri Rəsulullah'a deməli idi. Əbu Süfyan döyüşmək fikrindən daşınsa da, onun şeytan kimi böyük düşmən ürəyi var. Dünya durduqca mənə və mənim nəslimə düşmən olacaq. Sizi and verirəm Allaha. Deyin görüm aranızda məndən başqası varmı ki, Peyğəmbər onun haqqında desin, ya Əli, səni yalnız mömin sevər. Səninlə yalnız kafir düşmən olar. Düzdür. Doğru deyirsən. Heç bir şübhə yoxdur ki, bu haqq sözdür. Vallah yox, vallah yox, vallah yox. Ya Əli, bu kəlam yalnız sənin haqqındır. Dediklərinin hamısı haqqdır ya Əli. Əbül Əsvəd bir daha Yəhudi olmaz. Mən artıq müsəlmanam. Müsəlman! Allahu Akbar! Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! İndi səni də cəhənnəmə göndərərəm. Kes sesini! Götürün. Aç değildeyiz. Yiyin. Hiç olmasa açlığınızı bir kadar azaldar. Bilin ki bizim harisimiz, merhebimiz var. Ey Muhammed, ağlını başına topla, sağ salamat çık git. Bura Xeybərdir. Bura Xəndək deyil. Bura sənin üçün Öhüd və Bədir də deyil. Bura Xeybərdir. 10.000 cəngavər atılımız var. Dediklərimi eşitdin Muhammed? Ağıllı ol, çık git buradan. Muhammed hardasan? Ben Harisem. Muhammed adamlarını topla, tez git buradan.
Yoksa sana öyle bir zərbə vuraram ki, hiç vaxt yadımdan çıkmaz. Ha! Muhammed, eğer benimle düşleşmeye adamın varsa gönder gelsin. Sizi and verirəm Allaha. Mənə deyin görüm Xeybər döyüşündə hamınız pərakəndə düşüb döyüş meydanından qaçdığınız zaman Rəsul Allah buyurmadı ki, sabah bayrağı elə şəxsə verəcəyəm ki, Allahı və Peyğəmbərini sevir. Allah və Peyğəmbər də onu sevirlər. Allah qalanı onun əlləri ilə fəth eləyəcək. Bəli, ya Ali. Allaha and olsun ki, bu belədir. Aferin size yiğitler. Muhammed'den narahatam Haris. Onun bugünkü davranışına bak. Ordunun başında tek kalıp bayraq da özündedir. Narahat olma. Bu qala digərlərindən fərq eləyir. Həm də biz bir neçə cəhətdən Muhammedin ordusunu üstəliyirik. Amma o artıq qalalarımızdan 5'ini ələ keçirir. Muhammedin bütün ordusu yalnız elə bu gördüyündür. Biz onun ordusundan 8 dəfə artığıq. Qılınclarımız, qalxanlarımız, neyzələrimiz. Çoxlu döyüş sursatımız var. Bütün bunlara baxmayaraq mərhəbin qılıncı hələ də qınındadır. Mənə de görüm bu vaxtacan mərhəblə mənim qabağıma çıxan olub. Ey Haris, sen çok döyüşlerde vuruşmusan. Çok qoşunları tarımar eləmisən. İndi də bütün Yahudilərin gözü sənə dikilib. Əli hardadır? Gözümə dəymir. Əli qoşunun arasında deyil. Onu qoşun üçün çörək hazırlayanda gördüm, ya Rəsulallah. Burada qoşun üçün çörək bişirməyə səndən başqa adam yoxdur? Rəsulallah məni sənin ardınca göndərdi. Xeybər qalası dayanmadan səni səsləyir. Muhammed Əlinin ardınca adam göndərib. Əlinin? Bəli, Əlinin. Əli ibn Əbu Talibin. Əli ibn Əbu Talib. Sizi and verirəm Allaha. Həmin gün səhər Peyğəmbər buyurmadı ki, Əlini bura çağırın. Mən gözlərim ağrıya-ağrıya onun huzuruna getdim. Əzizim Əli, bu qala hələ də fəth olunmayıb. Qoşundan istədiyin adamları götür, get qalanın qapısını aç. Sənə uğurlar olsun.
ilahi, bu əllər səndən kömək diləyir. Onları əli boş qoyma. Döyüşçü istəmirdin? Mən qarşındayam. Allahın Rəsulu Mühəmmədin qardaşı Əli ibn Əbu Talibəm. Qulaq as Əbu Talibin oğlu. Qəbiləm mənə başqa bir ad da verib. Mən ölüməm. Mən insanların həyatına son qoyanam. Mənim qılınc və nizəmin qarşısında kim tab gətirə bilər? Dediklərini eşitdim Haris. Qılıncdan başqa bir yol varmı? Bir daha səni xeyrinə olandan xəbərdar eləyirəm Haris. Biz özlərini sizdən üstün sayan Məkkə əhlindən sizə daha yaxınıq. Hamımız bir nəsildənik. Dinimiz də birdir. Musa Kəlimullahın inandığı dindir. Həqiqi Yəhudilər nəsildən nəsilə peyğəmbərlərin gəlişini gözləyiblər. Biz sizlənik, sizə qarşı deyilik. Sənə deyəcəklərimə yaxşı qulaq as. Mən sən deyənlərə zərrə qədər də inanmıram. Əgər kişisənsə, gücün çatırsa, qılınc və nizəmin zərbələrini tab gətir və başqaları kimi qabağımdan qaçma. Sakit ol ey Haris, biz yaxşı din qonşularıyıq. Bizlə düşmənçiliyə görə belə tələsmə. Sıyır qılıncını Əbu Talibin oğlu! Sıyır qılıncını! Gəl üstümə Əbu Talibin oğlu! Gəl görüm! Vay halımıza! Haris! Qalanın içine qaydın! Tez olun, tez! Hara qaçırsınız? Yerlərinizdə qalın, qaçmayın, dayanın. Qayıdın, Haris'i getirin bura! Sonra Peyğəmbər əlini gözlərimə sürtdü, sağaldım. Bayrağı mənə verdi, mən də hücuma keçdim. Xeybərin Harislə mərhəbini yerə sərdim. Qalanın qapılarını yerindən qoparıb müsəlmanlar üçün yol açdım. Dediklərin doğrudur Əli. Bunlar olub.
döyüş hələ gedir. Əbu İshak'ın xəbərlərinin hamısı gülməlidir. Kaçtılar hamısı kırıldı. Sakit olun. Mənim ağam. Haris öldürüldü. Dedin öldürüldü. Bəli, Haris öldürüldü. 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 Vay halımıza. Vay halımıza. Vay olsun. Dedin o öldürülüb Əbu İshak. Bəli, o artıq ölüb. Kim öldürdü? Əli. Əli ibn Əbu Talib. Əli? Vay olsun. Vay olsun. İlk zərbənin yarasıdır. Mənim döyüş libaslarımı hazırlayın. At istəmirəm. Harda da anan gəlib halını ağlasın. Elə yatıb ki, heç elə bil, bu vaxtacan sağ olmayıb. Xeybərdəkilərin tək ümidi mərhəbdir. Mən onu böyük döyüşçü kimi tanıyıram. Ondan tək istədiyim odur ki, haqq sözümü qəbul eləsin və döyüşü vuruşaraq öz qanını tökməsin. Bu qövmün kökünü kəsəcəyəm yeryüzündən. Bu qövmün kökünü kəsəcəyəm yeryüzündən. Sən, Haris İbni Əbu Zeynəb Xeybərini sən öldürdün? Hı? Onu sülhə çağırdım, amma o döyüşə israr elədi. Ona dedim, müsəlman olsan bizə qoşularsan. Sənə də deyirəm bunu. Mənə? Bəli, sənə. Mən müsəlman olum? Mən müsəlman qanına susamışam. Müsəlman olum? Allahın bütün dinləri hamısı bir-birinin davamıdır. Bir-birini tamamlayır. Adəm və Nuhdan, Musa və İsa'dan başlayan bu xətt axırda gəlib Mühəmmədə çatır. Danışmağı burax Əli.
Hünərin çatırsa üstümə gəl. Xeybər mənim mərhəb olduğumu bilir, hamı məni yaxşı tanıyır. Qılıncı, döyüşməyi çox sevən bir pəhləvanam. Qılınclarınızı hazırlayın qabağımı kəsməyə. Görün nizə və qılıncı necə oynadıram. Qanımıza susamış olsan da mehribanlıq bizi bir araya gətirə bilər. Biz ayrı-ayrı yollardayıq. Peyğəmbərlərin hamısının yolu bir olub. Boş-boş danışma. Bir Musa peyğəmbərin yolu başqa olub. Sizin peyğəmbəriniz Musa elə bizim də peyğəmbərimizdir. Sizin öz dininiz var, bizim də öz dinimiz. Sizi and verirəm Allaha. Aranızda məndən başqa Cəfər-i Təyyar kimi qardaşı olan var? Allah ona 2 qanad verib, o da onlarla cənnətdə pərvaz edir. Ya Muhammed, mübahisə eləsən də bil ki, haqqa biz tez çatmışıq. Sən öz məscidində bu qədər cəmaatın içində bizə deyirsən ki, sənin yoluna gələk. Bu bir neçə gündə bizi Allahın yoluna çağırdın. Bütün bunlara görə çox sağ ol, təşəkkür eləyirəm. Amma mənim 70 yaşım var, Eyhəbin isə 80. Biz və bütün Nəcranlılar gözümüzü açandan bəri öz dədə-babalarımızın yolu ilə gedib, onların dinində olmuşuq. Başqa dini tanımamışıq. Biz indi sənin bütün dediklərini dinlədik. Sən deyirsən ki, əgər İsa Məsihin yerə gəlməməsinin səbəbi Allahın istəyinə bağlıdırsa, onda heç ata-anası olmayan bir varlığın aləmin Rəbbi olmasına daha çox ləyaqəti var. Bununla belə biz öz dədə-babalarımızın yolunu davam elətdiririk. Biz öz iddia etdiyin kimi, ya Muhammed, sənin Allahın peyğəmbəri olduğunu qəbul eləyə bilmərik. Ya Muhammed, qoy biz və bütün Nəcranlılar öz yolumuzla gedək. Gəl sən öz yolunla get, biz də bu vaxta qədər getdiyimiz yola davam eləyək. Biz Nəcranlılar öz dinimizə baxdıqda görürük ki, haqq bizimlədir. Sənin iddia elədiyin İslamda deyil. Dayanın, sakit olun. Dediklərimin heç birini mən özümdən demirəm. Hamısı Allah Taala'nın buyurduqlarıdır. Siz mənim dəvətimi eşitdiniz, amma onu qəbul eləmək istəmədiniz. Bu inatkarlığınıza baxmayaraq, sizin hörmətiniz yenə öz yerindədir. Allahın son höccətini tamamlamaq üçün sizi mübahiləyə dəvət edir. Mübahiləyə? Kim yalancıdırsa, gəlin Rəbbimizdən ona bəla diləyib Allahın lənətini arzulayaq.
Sənin bu təklifin bəyəniləndi, Muhammed. Biz haqq olduğumuza tam əminik. Bu təklif bizim sizə qalib gəlməyimizin son həddidir. Razıyıq buna. Görüş yeri haradır? Elə gəldiyiniz yer. Sabah səhər Mədinənin kənarında görüşərik. Biz öz üç Allahımıza inanırıq. Bizim Allahlarımız mütləq sənə bəla nazil eləyəcək. Sənin sülaləni də məhv eləyəcək. Sənin nəslinin axırına çıxacaq. Ardıcıllarında da bizim dinə qarşı son dərəcə məhəbbət yaradacaq. Əgər Mühəmmədi sevirsinizsə, durun indidən onunla vidalaşın. Çünki o sabahın günəş parıltılarını görməyəcək. Mənim 80 yaşım var. Bu uzun ömrümün düz 70 ilini dua və ibadətlə keçirmişəm. Mən sabah 70 illik ibadətimin nəticəsini görüb, sizin böyüyünüz üçün bəla istəyəcəm. Bu ne değil? Bu ne danışır? Ay cemaat, bu ne danışır? Bu ne değil? Sakit olun, sakit olun. Axı bu niye böyle danışır? Kimsə onlara bir söz deməsin. Sakit olun. Mən bu iki nəfərə aman vermişəm ki, sözlərini arxayın və rahat deyə bilsinlər. Əyləşin. Sizə bir nəsihət verəcəyəm. Əgər biz ikimiz bugün Mühəmmədə bəla nazil eləyə bilsək, bizdən gileylənməyin. Bunu o özü istədi. Adın nədir ay gözəl üzlü insan? Əbu Rafi, Müstəfa üçün azad edilmiş nökər. Səndən bir sual soruşsam, cavabımı verərsən? Əlbəttə, soruş, ey Nəcranlı. Əgər Mühəmməd gəlmək istəsə, hansı yolla gələr? Elə bizim gəldiyimiz yolla. Hamının gedib gəldiyi yolla. Düz o xurma ağacının qabağındakı yolla. Ey Əbu Rafi, de görün Mühəmmədin bəlaya tuş gəlmək üçün özü ilə gətirdikləri kimlərdir? O sağ tərəfindəki kişi, onun kürəkəni və canişini Əli ibn Əbi Talibdir. Əli? Əli Xəndək döyüşündə Əmr ibn Əbdəvüd amirini öldürən adamdır. Xeybərdəki Haris və Mərhəbi də. Sizi and verirəm Allaha. Deyin görüm, aranızda məndən başqa elə bir adam var? Rəsulallahın qızı, onun əzizi, ciyərparəsi, cənnət qadınlarının xanımı kimi həyat yoldaşı olsun. And olsun Allaha ki, bu şərəf yalnız sənə məxsusdur. Sizi and verirəm Allaha. Mənə deyin görüm. Aranızda məndən başqa biri varmı ki, Peyğəmbərin əzizləri, cənnət cavanlarının ağaları,
Həsənlə Hüseyin kimi övladları olsun. Vallahi yoxdur Əli. Bəs o qadın kimdir? O Rəsulullahın qızıdır. Həm də Əlinin həyat yoldaşıdır. Elədir. O dünya xanımlar xanımı Fatimədir. Bizim fikirləşdiklərimiz düz çıxmadı Eyhəb. Muhammed qoşunu ilə gəlmədi. Bir ora bax. Bax gör necə arxayınlıqla gəlir. Görürsən Eyhəb. O bizlə mübahilə eləmək üçün öz ailəsini gətirib. Əgər Muhammed öz dediklərində doğru olmasaydı, mübahilə üçün bizi buradan çox uzaq yerə çağırardı. Mənim gördüyüm bu əllər dua eləməyə qalxarsa Eyhəb, dağları da yerindən oynadar. Bunların duası bütün Nəcranı və Nəcranlıları məhv eləyər. Tez ol Aqib, tez göd onu dua eləməyə qoyma ki, axırı pis olar. Ona de ki, bizə qarğış eləməsin. De ona nifrin tökməsin. Dayan ey Mühəmməd, bizə qarğış eləmə, nifrin tökmə, qarğış eləmə. And verirəm sizə Allaha, deyin görüm. Aranızda məndən başqası var ki, haqqında təthir, paklıq ayəsi nazil olsun. Sizi and verirəm Allaha, Rəsul Allah Allahın əmri ilə hamının məscidə açılan qapısını bağlayıb mənim qapımı açıq qoymadı mı? Siz hamınız buna etiraz eləyəndə Peyğəmbər buyurmadı ki, sizin qapıları bağlayıb Əlinin qapısını açıq saxlayan mən deyiləm. Qapılarınızı bağlayıb Əlinin qapısını açıq saxlayan Allahdır. Sizi and verirəm Allaha, aranızda məndən başqa bir şəxs varmı ki, Peyğəmbər Qədirxum günü, onun haqqında mən kimin mövlasıyamsa, Əli də onun mövlasıdır. İlahi, Əlini sevəni sev, ona düşmən olanla düşmən ol, ona kömək edənə kömək, onu xar edəni xar et deyə buyurmuş olsun. Dediklərin tamamilə haqq deyəli. Vallahi bunlar hamısı yalnız sənə məxsusdur. Ey bacı qardaşlarım, hamı öz yerində qalsın və heç yerə dağılmayın. Bilirəm hava çox istidir və hamı narahatdır. Lakin Peyğəmbərin hamıya deyəcək kəlamı var. Bismillahirrahmanirrahim. Həmd olsun aləmlərin Rəbbinə.
hamınızı təqvalı olmağa çağırıram. Məndən sonra heç vaxt yolunuzu azmayasınız deyə sizə bir şey deyimmi? Cəmaat, sizin aranızda çox qiymətli iki əmanət qoyuram. Biri Qur'an, digəri Əhl-i Beytdir. Qur'an və Əhl-i Beyt Qur'an və Əhl-i Beytdən uzaq düşmək həlak olmaq deməkdir. Allah mənim Mövlamdır. Mən də möminlərin Mövlasıyam. Mən kimin Mövlasıyamsa, bu Əli də onun Mövlasıdır. İlahi, onu sevəni sev, ona düşmən olanla düşmən ol. İlahi, əlini sevəni sən də sev. Ona düşmən olana sən də düşmən ol. Cəmaat, haqq həmişə əlinin yanında, Əli də həmişə haqqın tərəfindədir. Allahu Akbar, Allahu Akbar. Mübarək olsun Əli, mübarək olsun Əli, mübarək olsun Əli. Rəsulullahdan dəfələrlə eşitməmsiz ki, buyurub: Ya Əli, sənin mənə olan nisbətin Harunun Musaya olan nisbəti kimidir. Bircə fərqlə ki, məndən sonra heç vaxt Peyğəmbər olmayacaq. Sənin dediklərinə bizim qətiyyən şübhəmiz yoxdur. Allah da şahiddir ki, saydığım bu üstünlüklər heç fəzilətlərimin mində biri deyil. Bundan belə siz başqa bir yol tutur, ona can atırsınız. Mən Allaha bir də Peyğəmbərə xatir səbr eləyəcəm. Burada oturaq eləyəcəyik. Oturaq eləmək üçün bura haradır ki, Əbu Rafi? Bu əmri sən verirsən?
İbn Abbas, dayanmaq üçün heç mən əmr verərəmmi? Burada dayanmağı siz əmr verdiniz. Bura münasib yer deyil. Yaxşı olardı ki, gün ortaya dək yol gedək. Muaviyyənin adamları hər tərəfdə fitnə fəsad törədirlər. Sabit qədəm olan kiçik bir dəstəni gözləyirik. Dəstəmizə qoşulacaq 1000 nəfər yoldadır. Biz indi onların intizarındayıq. 1000 nəfər? 1000 nəfər. Nə az, nə də çox. Nədən qorxursan İbn Abbas? Eşitdin o nə dedi? Dedi, sabit qədəm olan kiçik bir dəstəni gözləyirik. Yox Malik, o başqa bir sözlə dedi. Eşitdim. Dedi ki, dəstəmizə qoşulacaq 1000 nəfər yoldadır. Onun sözünə şübhə edirsən? Bu sözdə heç biraz fikirləşmirsən? Mən nigaranam Malik. Nigarançılığın nədəndir İbn Abbas? Hə? Bu qəbilələr Əmir əl-Mömininin tərəfdarlarıdır. Demirəm ki, onlar Muaviyyənin adamlarıdır. Mən sadəcə bu rəqəmdən, 1000 nəfərdən danışıram. Sən əvvəl Əmir əl-Möminin kimi kəlməsində də dəqiq olan adam görməmsən Malik. Bu doğrudur. O hər şeydən xəbərdardır. Bəs nədən xəbərdar deyil? Sən narahat olma. Gələnlərin sayı 1000 nəfər olmasa da ondan az olmaz. Eşitmədin ki, dedim, 1000-dən nə bir nəfər çox, nə də az. Birdən 1000-dən çox olsa? Bəs az olsa necə? Bilirsən Malik, bu Kufə münafiqlərinin əlində bir bəhanə olacaq. Bu barədə dedikodu yayacaqlar ki, Əli 1000 nəfər demişdi, 900 gəldi. Ya da 1001. De görüm neçə nəfər idilər Malik? 100-800. Mən də 800 saydım. Ümid edirəm, bizə qoşulacaq başqaları da hələ yoldadılar. Sayıları da düz 200'dür. Nə çox, nə də az.
Bu da intizarında olduğumuz qoşunun ardıdır. Bizə yalnız 200 nəfər lazımdır. Nə çox, nə də az. Neçə nəfər saydın? 199. 199. Mən də elə saydım. Sənə demədim vay halımıza. Əgər bizdən də başqa kimsə gələnləri saysa, onda nə olacaq? Gördün ki, saya etibar eləmək olmaz? Bəlkə sən səhv eləmisən. Yox, Malik. Səhv eləməmişəm. Biz hər ikimiz saydıq. Əmir Əl-Möminin 1000 nəfər dedi. Biz də sayıb gördük ki, 999 nəfərdir. Mənim Əmir Əl-Möminin Əliyə olan imanım kiçicik bir səhvlə dəyişəcək iman deyil. Ondan qiyamət gününə qədər bizim saya bilməyəcəyimiz sayda möcüzələr görmüşəm. Mən də elə sənin kimiyəm, Malik. Həm də hafizəm mənə xatırlatdı ki, münafiq və ətini dananlardan olmaq lazım deyil. Sözünüzə şübhə elədiyimə görə Allah xatirinə məni bağışlayın. Deyirsən mənim sözüm dəqiq ola bilməz? Bildiyiniz kimi içərimizdə çoxlu münafiq var. Dedikodularından qorxdum ki, bunu da söz eləyərlər. Ora bax, İbn Abbas. İndi oradan çıxacaq əməli salih dostumuza bax. Mən onun intizarındaydım. O çatan kimi gələnlərin sayı tamamlanacaq. Salam olsun ağama. Salam olsun yorğun müsafirə. Allaha şükür olsun ki, məni sənin dəstənə qoşub mübarək camalını görməklə gözlərimi nurlandırdı. Mən necə də xoşbəxtəm. Mən də səni görmək arzusundaydım, əziz Üveys. Üveys? Üveys Ülgərəni? Nə dediyini eşitdin, Malik? O Üveys'di. Allahım, bu ki Üveysül Qərənidir. Üveysül Qərəni! Mən bu anı görməyimi Allah'tan çox istəmişdim. Sən uzun, həm də ağır bir yol gəlmisən, Üveys. Bir qədər gözləyəcəyik ki, dincəlib güc yığasan. Mənim gücüm sənnəndir, ağam. Allah'tan yalnız səni görəndən sonra canımı almasını istəmişdim. Bu halda hansı yorğunluq məni əldən sala bilər ki, ey mənim ağam?
Mənim də sənə bir müjdəm var, Üveys. O səni görməyimdən də önəmlidir. Bəli, Üveys. Allahım, mən nə eşidirəm? Sən mənim dəstəmdə, getdiyimiz bu yolda şəhadətə qovuşacaqsan. Peyğəmbərləri onlara Qədirxumda buyurdu. Peyğəmbərə də nə qədər düşmən çıxdı. O dedi, qalx ya Əli. Məndən sonra sən ümmətimin imamı və rəhbərisən. Mən kimin mövlasıyamsa, bu da onun mövlasıdır. Hamınız ona ürəkdən və səmimi beyyət edin. Heç yerdə su yoxdur. Biz hamımız suzuq. Sən suyu hardan gətirirsən? Mənim Fərad yaxınlığında bir dostum var. Ayda bircə dəfə yeməyi və suyu o özü mənim üçün gətirir. Su içmək istəyirsinizsə, Fərada getməkdən başqa yolunuz yoxdur.
dayanın, getməyin. Xahiş edirəm. Xahiş edirəm, getməyin, dayanın. Qulaq asın, yalvarıram sizə. Sizə sözüm var, dayanın. Hara gedirsiniz, dayanın. Gözləyin, gözləyin, dayanın. Ey gözəl insan, mənə də görüm sizin bu başçınız kimdir? O peyğəmbərdir, yoxsa peyğəmbərin canişini? Peyğəmbərin canişini. Adı nədir? Əli. Ali? İlyas? İlya? Əli. İbrit dilində İlya. Hara gedirsiniz? Döyüşə. Döyüşə kiminlə? Şam ordusu ilə. Şamın hakimi kimdir? Müaviyə. Muaviye? Sen peygamberin canişinisən? Bəli, ey Məsihi, mən sonuncu peyğəmbərin canişiniyəm. Öyleyse kulak as. Dede-babalarımız uzun illerden beri bu qalada bu günü gözləyiblər ki, senin kimi bir kişi gelip bu bulağın üstünü açsın. Sələflərim hamısı bu quyunu görmeden ölüp getdilər. Bu lövhüyə bir bax. Burada Məsih'in həvarilərindən biri qeyd eləyib ki, burada cənnət bulaqlarından biri yerləşir. Bu bulağın yerini sonuncu peyğəmbər ya da onun haqq canişinindən başqa heç kim tapa bilməz. Sizlərdən hər kəs bu bulağı tapanla rastlaşsa, tərəddüd eləmədən ona iman gətirib dəstəsinə qoşulsun. Mən sənin simanda parlaq bir nur görürəm. Lövhəni göstər mənə. Allaha həmd sana olsun ki, İbn Əbu Talib onun yanındadır. Qoy Müslüman olum. Müsəlmanlıq dildə deyil, əməldədir. Biz döyüşə gedirik. Mən də sizə qoşuluram. Mən də sizinləyəm. Mən də sizinləyəm. Sizə qoşuluram. Səni İslamla salamlayıram. Sənə başqa bir müjdə də verim. Buyur gözlərimin nuru, buyur. Sən Siffeyində dəstəmin ilk şəhid olacaqsan. Nə xoşdur bu, nə gözəl. Bu nə xoş xəbərdir. Sənin cənazənə özüm namaz qılacağam. Səni bu əllərimlə qəbrə qoyub deyəcəyəm ki, bu kişi həqiqətən biz əhl-i beytdən idi. Bu nə böyük saadətdir. Bu necə böyük xoşbəxtlikdir. Film 2008-ci ildə dublyaj olunmuşdur. Ərəb dilindən tərcümə edən Mais Ağaverdiyev. Redaktorlar Kamran Nəcəfov və Mehrab Xəlilov. Məsləhətçilər Yusif Bağırov və Ceyhun Cəfərov. Dublyajın rejissorları Vüqar Camalzadə, Mahir İbrahimov. Səs rejissoru Eldar Maisoğlu.